Hər vaxtınız xeyir dəyərli kanal izləcilərim. Hal-hazırda biz Masazır qəsəbəsindəyik. Masazır qəsəbəsinə gözəl bir həyət evi təqdim edəcəm sizlərə. Sənətlidir, 4 otaqlı, içində hələ hazırda yaşayış var. Ev əşyısı təklif olunur. Mətbəx mebeli ilə kombisi qalacaq. Evin 1-ci və 2-ci mərtəbə arası malavit betondur. Mərkəzi prospekt yoluna da yaxındır. 2-ci böyük araz marketin arxa istiqamətində yerləşir. Həyəti də böyükdür, gördüyünüz kimi. Bir, iki maşın rahat yerləşəcəyək, otubdurma yeri də qalır. Bütün kommunalı var. Qaz, su, işıq, kanalizasiya mərkəzidir. Həyətin bu hissəsini ağac gül üçün yer izlədilir. Hal-hazırda ora lazım təchizatlar üçün e, belə gördünüz ki, şkaf qoyulub. Suyun sayğacı var, çöldə qazın, su, işığın sayğacı var. Mərkəzi kanalizasiyası var. Qiymət üzrə göndərilən məlumat yerindədir. Nağd satılır. Kreditlə fəkil olunmur. Evin bu hissəsində də kombisidir və piti minutkasıdır. Bəlkə də birinci olan şərtlə istərlə təqdim edəcəm. Bu otaqdan başlayıram göstərmək istərəm. Videoda əvvəldən qeyd elədim. Evdə qalacaq kombisi, kombisi də var, hal-hazırda işləkdir. Və mətbəx mebeli. Qalan əşyalar götürüləcək. Qiymət video görüntünün məlumat yerindədir. Qanuni 4 otaq, qanuni 2 mərtəbə, qanuni sənədli evdir. Evin içinin hündürlüyü də gözəldir. 3 metrdən çoxdur. Yəni havalıdır və işıqlıdır. Döşəmə taxta boldur. Divar kağızları çox səliqəli qalıb və bu hissədə dəhliz hissəsini göstərirəm sizlərə. Dəhlizin də özünə ayrıca radiatorları var, kombinin. Hətta antika telefon da var, şirin idi. Burda ikinci mərtəbə qalan pilləkəndir. Videonun sonuna qədər izləsəniz, ikinci mərtəbə olan şəraitə sizlərə təqdim edəcəm və evin iç qapıları gördüyünüz kimi, yəni keyfiyyətli qapılardır, ən əsası və bəyaz qapıdır. Burda bizdə mətbəxtdir. Mətbəxinin elektron avadanlığı götürüləcək, mətbəx bilə özü qalır. Yeni mebeldir. Mətbəxin pəncərəsini göstərim. Yəni işıq düşən pəncərəsi var, orası həyət idi. Burada da kombisi var. O mənara qısmı gözəl bir həyət evidir və hamam otağını sizə təqdim edəcəm. Belə bir hamam otağıdır. Tam təmirli, gördünüz kimi. Döşəməsi də isti puldur. Burada pəşəkanın altında lazım əşyalar yığmasın boş yeri də var. Və bundan qalxaq ikinci mərtəbə olan şarx istərə təqdim edim. 2-ci mərtəbəyə qalxmışıq. Hal-hazırda gördüyünüz kimi qapılar dəhlizə açılır. 2-ci mərtəbənin özünün ayrıca hamam otağı var. Bu otaq tam təmirdir. Qiymətə <laughs> yerində baxandan sonra cüzi endirim olacaq. Nahar saxılır. Burda bizim 1-ci yataq otağıdır. Tam təmirli, gördüyünüz kimi. Və bizim bu hissədə də böyük yataq otağımızdır. Gördüyünüz kimi yataq dəstəri bu şəkildə yerləşib. İkinci mərtəbənin döşəmənin altı betondur, üstü laminatdır. Burda da bizdə sonuncu otaqdır, dördüncü otaqdır. Ən kiçik otaq budur. Bunun da birbaşa balkona, yəni eyvana çıxışı var, həyətə baxır. Sonuncu də izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza abunə olmağı unutmayın.